ki, hava şəraiti də çox maneçilik törədir. Çünki birinci isə deyərdik ki, ümumiyyətlə futbol oynamağa heç bir şərait, yəni şərait olmadı. Çünki hava çox pis idi. Amma ikinci isə də rəqib küləyə qarşılanırdı və biz də bundan maksimum istifadə edirdik və 2 gol vurduq. Tərcü daha çox gol vura bilərdik. Amma yenə şükürlər olsun, qələbə qazandıq. Artıq bu oyunu olduq, qarşıda Mərakeşlə sərtli oyun var. Çünki 1-2 Mərakeşlə 64 sual var, onlar da buradan çıxmaq istəyirlər. Finalı bərabər bir oyun olacaq. Yenə deyirəm, bizim sona qədər mübarizə olacaq ki, ən azı yarı final oynayaq və əlbəttə ki, finaldan hesabla qalmaq olar. Ümumiyyətlə, əvvəlki oyunda Mərakeşin yəqin ki, oyunu izləmişsiniz. Bu qarşıdakı görüş haqqında fikirlərində necə ola bilər nəticə baxımından? Düzdür, çətin olacaq, amma bir şey əlavə. Düzdür, Mərakeşlə Səudi Ərəbistan oyunu sizə deyər ki, yəni daha çox bir-birinə uyğundur. Nəinki Kamerun, çünki Kamerun daha çox güc futbolçuları verir. Fiziki cəhətdən onlar daha güclüdür. Amma Ərəblər, Mərakeşli bunlar texniki cəhətdən daha yaxşıdırlar. Ona görə də ki, məncə çətin bir oyun olacaq. Və maksimum dərəcə istirahat edib oyunu yaxşı hazırlaşmaq lazımdır. Yəni Mərakeş yığması fiziki baxımdan güclü hesab olunur. Yığmağınız hazırdır mı rəqabət aparmağa? Onlar da artıq qrupda 2-10 oynayırlar. Yorğunluq hiss olunacaq bütün komandalarda hiss olunur olsa. Və bu normaldır. Həm də meydansal da vəziyyəti yani o qədər də yaxşı. Belə meydansal futbol oynamaq futbol üçün daha çox yorur. Yəni, yaxşı istirahat eləmək lazımdır və rəqibi bir daha yaxşı təhlil eləmək lazımdır ki, 15-ci oyunda hər şey bizim üçün yaxşı olsun. Təbii ki.